Bugün Bakıda 16 yaşlardan ibaret milli komandamız Özbekistan seçmesiyle yoldaşlık oyunu keçirdi ve 0-5 hesabı yoldu. Birinci oyun 0-3, bu da Özbekistan. Ve bir şey dediğin, Özbekistan yığılma komandası 0-5 hesabıyla al hazırda 20 yaşlardan ibaret dünya şampiyonatında uğurla çıkış edilir. Bir daha bu sılık bizim futbolumuzun. Bu da size Özbekistan. Özbekistan, mesela Futbol Federasyası'nın o son illerde bu son 3-4 illik konspekti var da. Hansı konspektin işitilir sonu bilirsiniz. Yani bir tane gidin bakalım araştırsınlar. Yani futbol benim de yaxşı bilirim. Bir tane araştırın görün Özbekistan Futbol Federasyası ilk şart olarak ne koydu milli məclislərin karşısında. Hansı konspekti təklif edildi. 3-4 konspektin biri seçtiler. Onun üzerinde 3 yıl işitilirler. Bu yolun nesnesini görürler. Yani geçsinler Afrika'da oturanlar yine benim de yaxşı bilirler. Əlaqələr de benim de yaxşı bilirler. Tapsınlar o konspektlere baksınlar. Görsünler ki millilərlə, futbolçularla necə işləmək lazımdır. Yəni düşünürəm ki, bu günləri Özbekistanın gəlib burada 5 top bizə vurmağa yollaş görsün. Olsa da belə. Yəni bu biabırçılıq deyil. Yəni bundan sonra bunlar olacaq Nurlan. Biz bayaq toxunduq yeri futbolçulara. Yəni bizdə yeri futbolçulara deyirlər bəzən ki, niyə elə deyirsən axı? Var istedadlı futbolçu başqadır. Onu tapıb ortaya çıxarır. Bu da gələcəyimiz bu 16 yaşlılardır da. 5-0, 0-3, 0-5. Yəni vallahi mən bilmirəm. Yəni bu qədər akademiyalar bölgələr ana Özbekistanda ümumiyyətlə uşaq futboluna son derece bir, hatta eseri battı. Ümidler böyleydi ki, aslında Nurlan, ben hatırlayıram, eseri yığma komandasının heyetinde yeni yetmelerden Özbekistan 6 futbolcu oynuyordu. Eseri yığma komandasının heyetinde. Keçinev, Şatski, hamısı oradan çıkıyor. Ya indinin özünde oradan ben bir şey diyeyim ki orada mesela öz yeri akademiyada öz yeri futbolcuları oynatılması bir şey sağlanmaz ama şart kimi koyulur ki yani öz getirmenle öz akademiyada mütləq sənin 2-3 futbolcu oynamalıdır. Yani bu şart kimi koyulur. Yani bu Özbekistan millisi ile böyle gelmiyor. Yani bugünləri bizdə amma yenidirəm baxın biz ona görə mən bəyək təklif edirəm ki komanda sayını artıraq bölgələri cəlb eləyək ki bugün futbol bölgələrimiz qalıb quraqda. O futbol bölgələri qayıtmayınca akademiyalar sözün əsl mənasında futbolcu ixraz edən bir fabrikə çevrilməyincə biz durub yani idarəçiliği olmasa bölgədən də futbolçu çıxmayacaq.